Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev 2005-ci ilin sentyabrın 22-sində ABŞ-ın Alman Marshall Fondunun nümayəndə heyətini qəbul edib. Prezident İlham Əliyev Berlin şəhərində keçiriləcək Beynəlxalq Bertelsmann 2006 forumunda iştirak etmək üçün 2006-cı ilin sentyabrın 22-sində Almaniyaya səfərə yola düşüb. İlham Əliyev səfər çərçivəsində ABŞ-ın keçmiş dövlət katibi Henry Kissinger və Gürcüstan parlamentinin sədri Nino Buchanadze ilə görüşüb. Dövlət başçısı 2008-ci ilin bu günü 13-cü Pekin Paralimpiya oyunlarında ölkəmizi təmsil edən idmançıları və onların məşqçilərini qəbul edib. 2012-ci ilin bugünkü tarixində Tofiq Bəhramov adına Respublika stadionunda futbol üzrə FIFA U17 qadınlar arası dünya çempionatı Azərbaycan 2012-nin təntənəli açılış mərasimi keçirilib. Açılış mərasimində Azərbaycan Prezidenti İlham Əliyev, xanımı Mehriban Əliyeva və ailə üzvləri iştirak ediblər. 2014-cü ilin sentyabrın 22-sində yeni Bakı Beynəlxalq Dəniz Ticarət Limanı kompleksinin birinci mərhələsi çərçivəsində Bərə terminalının açılış mərasimində iştirak edib. Daha sonra dövlət başçısının İsmayıllı və Qəbələr rayonlarına səfəri baş tutub. 2015-ci ilin bu günü Prezident İlham Əliyev Qurban Bayramı münasibəti ilə Azərbaycan xalqını təbrik edib. Eləcə də İraqın ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Heydər Şiyə Əl-Bərraqı diplomatik fəaliyyətinin başa çatması ilə əlaqədar qəbul edib. 2017-ci ilin bu günü qadın voleybolçular arasında Avropa çempionatının final mərhələsinin rəsmi açılış mərasimindən sonra A qrupunda yer alan Azərbaycan milli komandası Macaristan yığması ilə qarşılaşıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev milli komandamızın oyununa baxıb. Bundan başqa Balaxanı Sənaye Parkının açılışında iştirak edib. Dövlətimizin başçısı Balaxanı bərk məişət tullantılarının zərərsizləşdirilməsi poligonunda görülən işlərlə tanış olub. 2018-ci ilin bu günü Prezident İlham Əliyev və ailə üzvləri Milli Gimnastika Arenasında keçirilən yarışları izləyiblər. 2020-ci ilin sentyabrın 22-sində Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğan və Ukrayna Prezidenti Vladimir Zelenski Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə telefonla zəng edib. Öz növbəsində İlham Əliyev və birinci xanım Mehriban Əliyeva icbari tibbi sığorta üzrə Dövlət Agentliyi tərəfindən ölkəmizə yeni gətirilən təcili tibbi yardım avtomobilləri ilə tanış olublar.